Axşamınız xeyir. Problem yenə də sizin 055 510 02 02 nömrəsinə göndərdiyiniz şikayətlər əsasında problemlərinizi işıqlandırmaq üçün yola başlayır. Xatırladım ki, bu nömrəyə şikayətlərinizi təkcə mətn və səs yazısı kimi deyil, eyni zamanda video formatında da göndərə bilərsiniz. Beləliklə, yaxın dəqiqələrdə görəcəyiniz problemlərə qısaca nəzər salaq. Evini su basan şəhid anası problemə üz tutdu. Sosial yardım ala bilməyən Niftəliyevlər ailəsinin problemi həllini tapacaqmı? Ramana sakinlərinin sayı hesabı bilinməyən problemlərini işıqlandıracağıq. Vətən müharibəsi şəhidi İlqar Ramazanlının valideyni Səbinə xanımın yaşadığı evin suyun içində olması çağırışına yollandıq. Kiminin Xocasən, kiminin Sulu Təpə dediyi həmin ərazinin dərdinə daha çox Sulu Dərə adı uyğun gələrdi. Bu yol Vətən müharibəsi şəhidi İlqar Ramazanlının evinə aparır. Əgər bura yol demək olarsa, Xocasən qəsəbəsində yerləşən bu ev günlərdir, hətta illərdir suyun içindədir. Ananı isə bir dərd aparıb, oğlunun 40 mərasiminə gələn insanları necə qarşılayacaq? Yola salanda dedi ağlama, 15 günə dedi bayraq əlimdə gələcəm. Mənim günahlarım dedi, bəlkə də dedi, çoxdum amma, bəlkə də mən səni çox incitmişəm. Mən şəhid olsam, dedi, mənim günahlarım bağışlanacaq. Komissarlığın qabağında mənə dediyi söz oldu. Övladının şəhid olması xəbərini mərdliklə qarşılayan ana ilə İlqarın 40 mərasim ərəfəsində görüşdük. Övlad itkisi ev qayğılarını unutdurmuş ana şəhidimiz haqqında danışdı. Səbinə xanım oğlu İlqarı və ondan bir yaş kiçik bacısını 2006-cı ildən həyat yoldaşı avtomobil qəzasında vəfat etdikdən sonra tək böyüdüb. Vətənpərvər oğul kimi böyüyən İlqar döyüşlərə könüllü qatılıb. Bu Polat Həşimov vurulanda, inandırım sizə, onu yuxusu da qaçdı, yata bilmədi. Dedi ki, yuxuyum ama səfərbərlik olsa, mən gedib könüllü yazılıb gedəcəm. 10 il əvvəl tikilmiş bu ev Sulutəpə qəsəbəsində yerləşir, lakin Xocasən qəsəbə icra nümayəndəliyinə tabidir. Evin dəqiq ünvanına gəlincə, bu ərazidə rəsmi küçə adının olmadığı bildirilir. Evini su basmasından şikayətçi olan isə təkcə Səbinə xanım deyil, elə qonşular da oxşar vəziyyətdədilər. Ümumiyyətlə, məhlədə çox yerə müraciət olunub, icriyada müraciət olunub, bələdiyyədir, Azərsudur, amma ki, hələ ki, öz həllini tapmayıb. Qonşuların da eyni problemi var? Eyni problem, eyni problem, bəli. Burada yağış yağanda tək biz yox, ümumiyyətlə, yəni iki sıra, biz bir də arxa sıra, hamısı qalır suyun altında. Evin divarlarına hopmuş nəmişliyi içəri girəndən adamın ağciyərlərinə dolur. Cəmi bir neçə il əvvəl vurulmuş döşəmə taxtaları artıq çürümək üzrədir. Divarlardakı kif ləkələri isə yağış yağandan yağana bu evə dolan suyun izləridir. Reumatizmadır da, çünki elə temporal mən problemim var. Elə bir belimdə qrizam var, bax belə nəmişliyi olanda mən çox əziyyət çəkirəm. Bugün bu evin 6 daşlı kürsünün üzərində tikildiyinə inanmaq olmur. Kanalizasiyanın normal işləməməsi ucbatından axıdılan bütün sular zirzəmiyə dolduğu üçün onu torpaqla doldurmalı olublar. Döşəməsi olmayan otaqdan zirzəmidəki suları görmək də mümkündür. Evimiz tikiləndə 6 daşın üstündə kürsülü tikilmişdi. Sonra ki, bu yağışlar yağdı su basanda, bir qonşular hamı da məhlə. Elə biraz gün çıxan kimi elə hamı gətirir torpaq dökür. Töktü, hamı töktü, töktü, elə biz də tökürük də ki, yəni alçaq olmasın. Axırda gəldi, ev batdı, qaldı yerin altında. Evimiz uca çöllə bərabərdir. Yağışda yağanda evin içinə də dolur, uca altı daş qalıb, axı suyun altı, elə bil evin dayətdə yerin altında. Orada dolur, bir də vurur, çıxır evin içindən, arxa küçədən. Kanalizasiya xətti yoxdur. Yağışda yağanda su gəlir. Bizi bax elə, biz aşağıdayıq deyə aşağıya basır qalırıq biz suyun altında. Səbinə xanım deyir ki, bu problemlə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət edib. Ona problemi yalnız Azərsunun həll edə biləcəyini deyirlər. Azərsudan isə konkret cavab ala bilmir.
Məsələ ilə bağlı Azersu Açıq Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimai Əlaqələr Şöbəsinin rəhbəri Anar Cəbrayıllının fikirlərini öyrəndik. Ora baxış keçirdilər bizim mütəxəssislərimiz. Azersu Səhmdar Cəmiyyətinin İstismar Departamentindən, Layihə Departamentindən həmin o şəhid ailəsinin evi nisbətən çökəkdədir. Hava yağıntılı olanda, yəni yağış yağanda, çox yağanda o ərazilərə, o küçələrə su basır. Onunla bağlı bizimkilər layihə hazırlayacaq və orada ondan paralel küçədə də bizim problemlərimiz var idi. Biz onun bir qismlərdən qaldırmışıq və burada da həmin o ərazidə yeni, daha böyük, diametrli tullantı su xətti quraşdırılacaq ki, gələcəkdə bu yağışların, intensiv yağıntılar zamanı orada ciddi su basma halları baş verməsin. Ümumiyyətlə, su basma halları baş verməsin. Amə qeyd edelim ki, orada yaradılmış şəbəkə hamısı vətəndaşlar tərəfindən tikinti normalarına uyğun olmayan yaradılmış xətlərdir, şəbəkələrdir, tez-tez tutulmalar olur, tez-tez çökmələr, qırılmalar baş verir. Bunların hamısını diqqətdə saxlayacağıq və həmin o şəhid ailəsi ilə də bağlı dediyim kimi bizim mütəxəssislər yerində olublar, baxış keçiriblər və bu məsələlərlə bağlı işlər görüləcək. Anar Cəbrayıllının dediyi kimi, artıq problemin həlli istiqamətində işlər görülüb. Ümid edək ki, şəhidimizin ailəsi bundan sonra sosial problemlərdən əziyyət çəkməyəcək. Xaçmaz şəhərində kirayədə yaşayan Niftəliyevlər ailəsi isə sosial yardım ala bilməmələrindən şikayətçidirlər. Bölgə müxbirimiz ailənin qonağı olub, şikayətlərini dinləyib. Xaçmaz şəhərində kirayə evdə yaşayan Niftəliyevlər ailəsi dövlət tərəfindən az təminatlı şəxslərə ayrılan ünvanlı sosial yardımı ala bilməmələrindən şikayətçidirlər. Ailə başçısı Pəhləvan Niftəliyevin sözlərinə görə, mənzilləri olmadığı üçün şəxsi təsərrüfatların birində acınacaqlı şəraitdə kirayədə yaşayırlar. İki az yaşlının olduğu ailədə heç kəs rəsmi olaraq işləmir. Bununla belə onlara nə ünvanlı sosial yardım, nə də 190 manat birdəfəlik yardım təyin olunub. Sosial yardım almıram. Uşaqlarım babı heç bir sosial almır. Heç dövlət tərəfindən bizə heç bir rayondan heç bir köməkliyi yoxdur. Yəni vəziyyətimiz budur da. Karantini vəziyyətdir, 190 manat bizə verilmədi. Vəziyyətimiz budur. İki bir qohum adamdır, verib bizə buranı yaşamağa, neçə ildir burada yaşayırıq. Ayda 30 manat kirayə pulu ödəyirik, 20 manat da işıq pulu ödəyirik. Yəni, işıqı da qonşudan almışıq, onların sayğacını ödəyirik smart kartla. Vəziyyətimiz budur. Yəni ki, özüm də ki... Buradakı şərait nədir? Şərait çox pis. Çox pisdir. Gördüyümüz kimi də burada nətər yaşayaq, necə yaşayaq. Pəhləvan Niftəliyevin sözlərinə görə ünvanlı sosial yardımla bağlı müraciət edərkən ona bildirilib ki, mülkiyyətində nəqliyyat vasitəsi var. Bu səbəbdən də onlara yardım təyin edilə bilməz. Səbəb gətirirlər ki, sizə düşmür. Niyə üçün? Mənim ayağımda davelisində maşın var, mənə düşmür. Yoldaşımın da adında torpaq olub o vaxtı, torpaq satılıb, ona görə də ona düşmür. Maşın necə var indi? Maşın var. 88-ci ildən qalma bir maşındır, davernisini idarə edirəm. Ailənin ünvanlı sosial yardımla bağlı şikayətinə Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili cavab olaraq bildirdi ki, vətəndaşın mülkiyyətində nəqliyyat vasitəsi olduğu halda qanunla ona ünvanlı dövlət sosial yardımın təyin edilməsi mümkünsüzdür. Pəhlivan Niftəliyev ailəsinə ünvanlı sosial yardım təyin olunmasının mümkün olub-olmaması barədə hələ bu ilin avqust ayında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelindəki Dövlət Sosial Müdafiə Fondunun Xaçmaz rayonu üzrə filialına şifahi şəkildə sorğu edib, vətəndaşın mülkiyyətində nəqliyyat vasitəsi olduğuna görə ailəsinə yardım təyin edilməsinin mümkün olmayacağı da ona bildirib. Çünki qanunvericiliyə əsasən ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda ünvanlı sosial yardımın təyin olunmur. Deməli, Pəhlivan Niftəliyevdə bununla bağlı izahat verilib və ünvanlı sosial yardıma dair qanunvericilik ona ətraflı izah olunub. Ailə üzvlərinə 190 manat birdəfəlik yardım təyin olunmamasına gəlincə Dövlət Məşğulluq Agentliyindən bildirildi ki, Niftəliyevlər az təminatlılıq meyarına uyğun gəlmədiyi üçün onlara imtina verilib. Az təminatlılıq meyarına uyğun gəlməyən şəxslər aidiyyatı qurumların elektron informasiya bazalarından əldə edilmiş məlumatlar əsasında az təminatlı olmadığını göstərən əmlaklarının, habelə ehtiyaclarını qarşılamağa imkan verən müəyyən gəlirlərinin olduğu şəxslərdir və onlara birdəfəlik ödəmə təyin olunmur. Sujetdən də izlədiyimiz kimi, ailəyə sosial yardımın verilmə şərtləri artıq izah olunub. Əgər Niftəliyevlər yenə də həmin yardımı almaqda iddialıdırlarsa, yəqin ki, bu şərtlərə riayət edərək yenidən müraciət edəcəklər. Məsələni diqqətdə saxlayacağıq.
Ramananın problemleri isə bitmək bilmir. Bu dəfə qəsəbənin Samir Əliyev küçəsinin sakinləri bizə müraciət ediblər. Özü də bir yox, bir neçə problemlə. Onların problemlərini işıqlandırıb, aidiyyəti qurumların münasibətini öyrəndik. Sujeti izləyək. Ramana qəsəbəsi Samir Əliyev küçəsinin sakinləri bizi qucaq dolu problemləri ilə qarşıladı. Problemlər isə bir deyil, iki deyil. Çarəsiz sakinlər əvvəlcə yol, sonra kanalizasiya, daha sonra zibil tullantıları üçün qutuların olmamasından, nəhayət nəqliyyatın fəaliyyət göstərməməsindən şikayətləndilər. Sakinlərin dediyinə görə ən azı 2000 evin olduğu bu ərazi gözdən uzaq, könüldən iraq düşüb. Yolların bu vəziyyətdə olması üzündən taksi sifariş edə bilmirlər, təcili yardım çağırışları isə cavabsız qalır. Lap şikayetleri kimi. 2004-cü ildə bu ahali burada yerləşəndən bəri burada öz hesabımıza kanalizasiyamızı çəkmişik. Bütün hər şeyləri öz vəsaitimiz hesabına olubdur. İşığımızdır, qazımızdır, suyumuzdur, öz hesabımız olubdur bu vaxta qədər. Təcili yardım da gələ bilmir. Yollar o dərəcədədir ki, mümkün deyil. Ya çökəklər, yamalar, hətta belə düzəyə axıra kimi demək olar ki, mümkün deyil. Getmək mümkün deyil. Yağış da yağdı, hətta ki, vəbşək bir abırçılıq olur. Kanalizasiyalarda axır yola. Oradan kanalizasiya axır bir. Buradan axır iki. Buradan keçmək mümkün deyil üç. Görürsən, millət nə zulümdən gəlir. Baxın, o millət çəkin, qardaş. Baxın, görün nə tər gəlir. Maşın gördünüz nə tər keçir. Kanalizasiyanı buranı çək. Bax. Hələ bunu öz hesabımıza... Ahalinin hesabı ilə cəmaatın birləşib tökdürmüşük. Evə 50 manat, 100 manat, el olub da 30 manat da belə yığılıb düzəlir. Hər qışı, hər şeyində biz bu bəladıyıq. Bizə baxan yoxdur. Böyük bir zibillik çöllüyünü xatırladan əraziyə cəmi 3 zibil qutusu qoyulub. Görünən mənzərə odur ki, zibil qutuları bu boyda zibilliyin qarşısında aciz qalıb. Ətrafda əməlli başlı antisanitariya virus tuğyan edir. Qısası, kanalizasiyanın zibilliklərin üfunət qoxusu sakinlərin canını boğazına yığıb. 2000 əhli olan, əhlisi olan yerə 3 dənə qutu zibil qutusu qoyublar. Bura 3 dənə yox. Ən azı bir 8 dənə, 9 dənə qutu qoyulmalıdır. Ramana qəsəbəsinin Samir Əliyev küçəsində mövcud problemlərə aydınlıq gətirmək üçün aidiyyatı qurumlara ünvanlandıq. Sabunçu rayon icra hakimiyyəti başçısının Ramana qəsəbəsi üzrə nümayəndəsi Məhəmməd Əsədov problemlərdən xəbərsizmiş kimi tövsiyə etdi ki, sakinlər kollektiv şəkildə müraciət etsinlər. Onların şikayətlərinə baxılacaq, bu barədə aidiyyatı qurumlara lazımi məlumatlar təqdim olunacaq. Azərsu Açıq Tipli Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Cəbrayılı Ramana qəsəbəsinin həmin hissəsindəki vəziyyətlə əlaqədar qeyd etdi ki, ərazidə mərkəzləşmiş su tullantı infrastrukturu qurulmayıb. Amma gələcəkdə bu işlərin həyata keçirilməsi planında var. Həmin ərazilərdə bəzi vətəndaşlar özləri fərdi qaydada deməli standartlara uyğun olmağa xəttlər çəkiblər. Və bunlar da həmin ərazidə formalaşan yağış sularının daşınmasını həyata keçirə bilmir. Ümumiyyətlə, Azərbaycan Su Əmdar Cəmiyyətinin burada infrastrukturunun olmamasına baxmayaraq bizim layihələrimiz var və gələcəkdə dövlət investisiyaları hesabına bu layihələrimiz mərhələli şəkildə icra olunacaqdır. Ümumiyyətlə, Bakı şəhəri və ətraf qəsəbələrinin bugünləri böyük bir hissəsində bu tullantı su infrastrukturu qurulmayıb, amma bizim master planda hər biri nəzərdə alınıbdır. Ötən ildən ölkə prezidentinin xüsusi tapşırığı ilə qəsəbə arası yollarla yanaşı, qəsəbə daxili yolların təmiri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə həvalə olunub. Qurumun mətbuat katibi Anar Nəcəfli qeyd etdi ki, ilkin mərhələdə Bakı şəhərinin 60 qəsəbəsi üzrə 2300 kilometr təmirə ehtiyacı olan küçə və yol var. 2023-cü ildə daxil olmaqla biz hesablama aparmışıq ki, bütün bu 2300 kilometr küçə və yol təmir olunsun. O cümlədən Ramana qəsəbəsinin orada Şuşa yaşayış massivi var, digər yaşayış məntəqələri var ki, bunlar hamısı nəzərdə tutulur. Amma bunu birdən-birə etmək qeyri-mümkündür. Tədbirlər planına uyğun olaraq növbəli şəkildə bunlar hamısı olunacaq. Çünki bir qəsəbədən başlayıb da bunu etmək düzgün olmaz. Çünki digər qəsəbələrdə də eyni cür problem yaşanır. Ona görə də qəsəbələr üzrə bölünür. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mais Ağayev qeyd etdi ki, ətraf kənd və qəsəbələr üzrə sərnişin daşımaların yaxşılaşdırılması, əhaliyə daha keyfiyyətli və təhlükəsiz sərnişin daşıma xidmətlərinin göstərilməsi qarşıda duran əsas vəzifələrdəndir. Xüsusilə 2021-ci il ətraf kənd və qəsəbələrin sakinlərinin ictimai nəqliyyat ehtiyaclarının ödənilməsi baxımından
əhəmiyyətli il olacaq. Ətraf kənd və qəsəbələr üzrə sərnişin daşımaların yaxşılaşdırılması, əhaliyə daha keyfiyyətli və təhlükəsiz sərnişin daşıma xidmətlərinin göstərilməsi dövlət başçısı tərəfindən qarşımızda qoyulan əsas tapşırıqlardandır və bu tapşırığın icrası istiqamətində ötən müddət ərzində tərəfimizdən əhəmiyyətli tədbirlər həyata keçirilmişdir. Xüsusən 2021-ci il ətraf kənd və qəsəbələrin sakinlərinin ictimai nəqliyyat ehtiyacının ödənilməsi baxımından əhəmiyyətli bir il olacaqdır. Dövlətin xüsusi diqqət və qayğısı ilə 2021-ci ildə bildiyiniz kimi 205 ədəd 9 metrlik müasir avtobuslar şəhərimizə gətiriləcək ki, bunların da tamamı məhz qəsəbələr üzrə, o cümlədən Ramana qəsəbəsi istiqamətində sərnişinlərimizin istismarına veriləcək. Doğrudur, 9 metrlik avtobuslar qəsəbələr üçün xarakterik olan nisbətən ensiz dar yollarda manevr etmə imkanlarına malikdir. Amma bu avtobuslar xəttə buraxılmamışdan əvvəl diqqət yetirilməli əsas məqamlardan biri də yol örtüyünün vəziyyətinin saz olması ilə bağlıdır. Hesab edirəm ki, qeyd olunan ünvanda da yol infrastrukturu yeni avtobuslar istismara veriləcəyi vaxta qədər əsaslı şəkildə müvafiq qurumlar tərəfindən təmir olunacaq. Tək ki siz deyən olsun Mais müəllim. Ümid edək ki, yaxın vaxtlarda Ramana qəsəbəsi Samir Əliyev küçəsində yol təmir olunacaq, eləcə də digər problemlər öz həllini tapacaq. Ən sonda qəsəbə sakinləri çoxdankı arzularına, avtobusa minmə xəyallarına da qovuşa biləcək. Əsas odur, işıq ucu var. İşıq demişkən, bir şad xəbəri nəzərinizə çatdıraq. İşğaldan azad edilmiş Şuşamıza artıq işıq çəkilib. Gəlin bu xoşanları birlikdə izləyək. Şuşaya işıq çəkilir və sabahdan şəhərdə işıqlar yanacaq. 28 ildən sonra şəhərin nura boyanması, özü də bunun bayram günündə reallaşması hər birimiz üçün iki qat bayramdır. Azərişıq Açıq Səhəmdar Cəmiyyəti işçi qüvvəsinin köməkliyi ilə elektrik xətlərinin çəkilməsini artıq yekunlaşdırmaq üzrədir. Şuşa şəhərinə işıq çəkilməsində hal-hazırda bu qardaşlarla, bu işçilərlə işləyirik. Azərişıqdır da bu? Azərişıq, bəli, Azərişıqdır. Hal-hazırda biz Çanaqqala kəndinin yaxınındayıq. Şuşa şəhərinin kəndidir, Çanaqqala. O kəndin 7 kilometrindəyik. İnşallah şəraitə, hava şəraitə baxmayaraq hal-hazırda görürsünüz. Yəni, uşaqlar canla, başla işləyirlər. Axıra kimi də inşallah Şuşa şəhərimizin abadlaşmasında iştirak edəcək. Bütün işlərində abadlaşdıracağıq. Bu kabeli hal-hazırda Şuşa şəhərinə aparırıq ki, ayın 31-i yeni ildə bizim Şuşa şəhərində işıqlanma bərba. Yəni ki, onun üçün ki, o Paşilyan görsün ki, Azərbaycan nəyə qadirdir. Neçə gündür burada işləyirsiniz? Burada harada bir 10 gündür, 12 gündür. Hadrut istiqamətindən toku götürmüşük. İnşallah üzü Şuşaya tərəfə qalxırıq. İnşallah, Allah kömək olsun. İnşallah. Gəlin. Qəhrəman əskərlərimiz alıb Şuşa şəhərimizi. Biz də prezidentimizin göstərişi ilə işıqlandırmağa çalışırıq. Allahın köməkliyi ilə də tezliklə işıqlandıracağıq. Şuşaya təkcə işıq çəkilmir. Şəhərdə digər infrastruktur da qurulur. Hazırda ərazidəki obyektlərin və binaların dam örtüyü bərpa olunur. Beləliklə Şuşa tarixi görkəmini saxlamaqla ən gözəl şəhərlərdən birinə çevriləcək. Belə xoş xəbərlə bu günlük və bu illik sağollaşırıq. Tək ki, bütün problemlər beləcə aydınlığa çıxsın. Biz də problem olaraq onların həllini təqdim edək. 055 510 02 02 nömrəsi isə problemlərinizi qeydə almaq üçün bu günlər ərzində də xidmətinizdə olacaq. Hələlik!